Mal çaldırana bağlı. Ondan sonra Məhəmməd Zaman Mirzə, hansı ki Teymurun nəslindən idi, qaçır gəlir Mazandaranda, üsyan eləyir. Orada sonra Yaka düşmənlərini öz tərəfə çəkir. Qazıxan başçılıq edirdi həmin tayfalara. Astrabadı ələ keçirir. Astrabad hakimi Pirqeyb bəy Talışı məğlub edir Məhəmməd Zaman Mirzə. Astrabad ələ keçirir. 1514-cü ildə Pirqeyb bəy Talışına Bülənd bəy yüzbaşı köməyə gəlir. Müttəfiqlərin 2700 nəfərlik qoşunu 6000, Məhəmməd Zaman Mirzənin 6000-lik ordusuna məğlubiyyət uğradırlar. Qəfildən gecə şəhərə girib gecə vaxtı Astrabadı ələ keçirirlər. Azad edirlər. 4000 itki verir. 6000 qoşunun 4000-i Məhəmməd Zaman Mirzə itirir. Sonra həmin ildə 1514-cü ildə Gürcan ya Cürcan yaxınlığında Xoca Müsəvvər bitişçi, bir də Burun Sultan Təkalın başçılığı ilə Səfəvi ordusu onu yenidən məğlubiyyət edir Məhəmməd Zaman Mirzə. Məhəmməd Zaman Mirzə bundan sonra Əfqanistana qaçır. Bir müddət Bəlxə keçir, Bəlx hakim olur. Sonra bir yerdə Heyrata hücum edirlər. Sonra Əfqanistanda başqa bir hakimlə. Sonra da Babur onu özünə tabi etdirir, Ağrıya hakim göndərir bir sözlə. Məhəmməd Zaman Mirzə Ərdivan Şan Gərcistan hakimi Ərdivan Şanlı. Ondan bir yerdə 10 minlik qoşunu Əfqan Heyrata mühasirə alırlar, amma ala bilmir. Zeynəl xan Şanlı başçılığı yerdə qala qarnisonla. 1515-11-ci il Məhəmməd Zaman Mirzə Ərdivan Şanlı Gərcistan hakimi Bəlx şəhərini alırlar. Bəlx şəhərinə Şimal Əfqanistanda Məhəmməd xan Baharlı başçılıq edirdi. Sonra Heyrat qalasından 30 minli qoşunu Ubeydullah xan mühasirə alır. 1521 Babur onu evləndirir, hətta özünü asır edir. Onu onlara qarşı qoşunu göndərmirdi. Orada ixtişaşlar deməli ki, davam edir uzun illər. Türklərlə müharibə 1517-ci ilə döyüşlər göstərilmir məndə.